Can. Ürək keçməsinin gedəcəyində. Tombik, sən o açarları ver bizə, biz çatdırarıq İnciyə, narahat olma. Deməli, burada qalmır, hə, İnci? Bağışlayın onda. Yaxşı gecəz, xeyrə qalın. Tombik, açarlar! Özür də sayın, fikrimdən çıxmışdım. Buyurun. Olar bir söz soruşum. Bu qəşən qızın adı nədir? Neynirsən? Neynirsən deyəndə ki, yəni soruşmaq istəyirdim. Belə də ki, istəsən öyrənərsən. Yox, yanım... Çao! Yox, çao! Yanındakı dedin nara, de ona görə. Bir də aç söz... Mənə nətər dedi o? Can? Yıxılarsan, asto! Tural, mən nələr nələr görmüşəm, yıxılmamışam, ayaqdayam dəyəm. Ey, Tural. Tural, neynirsən? Görmüşsən, neynirəm? Səndən çıxmayan iş, qorxmursan mamanla? Ay, qız yavaş olun, deyişdib görəcək. İmkan olsa onu bağlayaram öz əhqabıma, sən hara, mən hara, sən hara, mən... Tural, bu sizə də Tural. Nə qədər romantik danışırsan, ne sən? Sağ olun. Nüsrət Əsədli 1998-ci ildə naməlum yerdə anadan olmuşdur. Gülməz, nə məlum deyirəm, bu dramdır, bu faciədir. Atası palçıq, özü əlaçıq. Sakin. 2017-ci ildə Kaspi Universitetinə daxil olmuşdur. Nüsrət Əsədli. Buyurun. Bəs mən sizə deyirəm ki, tərcüməyə hal sizin uğurunuzdur. Bu da bunun uğuru. Bu da mənim uğurum. Bir cümlədən ibarət bunun tərcüməyə halı var. Bunu həyata gəlməyi nədir, getməyi nə olacaq? Mənim bu PlayStation-da doğru ait deyil olar deyim. Ateşəqi! Mənim halım yoxdur, tərcüməyə halı yoxsa başlayıqa danışardım valla. Ateşəqi! Sən nə tərcüməyə halın var, nə deyəcəksən? Buna da şükür, mənim, buna da şükür. Yoxan əhlət, yenə var bu.